Nə də o yedin, qoy nətidir? Hə, qoy nətidir. Azmağı da saxladan, mənim də nəfsim çəkir ondan. Olmaz sənə. Niyə? Şəkərim var. Ölüb eləyərsən qalasın əlimdə. Ölsün belə sənin anan. Sənin o eşşəyə oxşayan anan ölsün. Mən niyə ölüləm ki? Az. Az. Baxsız əl qol atma ha. Az belə sənin ana. Az belə sənin gülüb qızın ölsün. Sənin o ifritəyə oxşayan qızın ölsün. O dört dəfə ələ gedən qızın var ha. Bir dənə kişidə faraqatlayamayan qızın var ha. Görüm o ölsün, sən də ona baş daş olasın. Ağzına düşsün, ətəyinə düşsün. Az səni görüm öləsən, mənim belə canım səndən qutarsın. Az bəsdir, az bəsdir. Səni saçlayacağım ha. Səni... Sopak kızı. Hele...